Avqustun 1-dən 15-nə də yaparılan qazıntı işləri nəticəsində Şuşa həbsxanası ərazisində 17 şəxsə aid olduğu ehtimal edilən insan qalıqları tapılıb. Beynəlxalq təşkilatların ekspertlərinin iştirakı ilə Şuşa şəhərində yerləşən keçmiş həbsxana ərazisində qazıntı həyata keçirilib. Öncə iyun ayının 2-sində burada aşkarlanan 4 nəfərli məzarlığın yaxınlığında təhqiqat işləri aparılıb və müəyyən olunub ki, bu ərazidə daha çox insan qalıqları dəfn olunub. Bunu əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun əməkdaşı Zaur İsmayılov deyib. Onun sözlərinə görə, aparılan qazıntı işləri nəticəsində iyunun 12-sindən 24-ünədək 13 nəfərə aid qalıqlar aşkar edilib. Avqustun 1-dən 15-ünədək davam edən növbəti mərhələdə isə bu kütləvi məzarlıq tapılıb. Bu kütləvi məzarlıqda 17 nəfərə aid olan insan qalıqları var. Onu da qeyd eləmək istəyirəm ki, bu kütləvi məzarlığın yeri türmənin ərazisində çirkab sularının yığılması üçün bir quyu olmuşdur. Və burada işgəncələrə məruz qalmış, o işgəncələr dözə bilməyən azərbaycanlı əsir girovlar öldürülərək həmən bu çirkab sularının yığılması üçün quyuya atılaraq nalayıq və xaotik şəkildə bastırılmışdır. Skeletlərin deməli vizual müayinəsindən görmək olur ki, onlar müxtəlif formalarda, üzü aşağı, başı aşağı, deməli bükülmüş formada, qıc olmuş formada müxtəlif formalarda dəfn olunublar. Hətta onların qarın nahiyələrində, qarın boşluqlarında 6 nəfər skeletin qarın boşluğunda deməli nal mismarları aşkar edilmişdir. Bir nəfərin üzərində avtomat gilizi aşkar edilmişdir. Çoxlarında kəsici, deşici alətlərlə zərbələr yerləri mövcuddur. İşgəncələrin aşkar işgəncə yerləri açıq aydın görsənir. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun əməkdaşı onu da qeyd edib ki, Şuşa həbsxanasının ərazisində yay ərzində ümumilikdə 34 nəfərin qalıqları aşkar edilib. Şuşa həbsxanasında ermənilərin əsirliyində olan Həbib Kazımovun sözlərinə görə elə əsir yoldaşları olub ki, onları iş görmək adı ilə aparıb gətirməyiblər. O bildirib ki, əsir yoldaşları vəhşicəsinə öldürülərək həbsxana ərazisində bastırılıb. Qubatın Əlquşan kəndində Kəlləbeyin nahiyəmindən yaralanaraq xüsusi vəziyyətdə əsir düşmüşəm. Elə əsir yoldaşlarım var ki, onlar iş adı ilə aparılır, geri gətirmirlər. Bir sözlə çox əzablar veriblər bizə. Hətta bax, o vaxtı bu su içi doluydu bu. Həvarənin içi doluydu. Heç mənim xəbərim olmurdu. Bizi işlətdən ayağımdan atırlar suyun içində qar vaxtı. Bu sözünü Allah saxlayır, çox vəhşiliyir, çox donuzları yedizdirdilər biz məhsul uşaqları. Hətta bir əsrimizi asmışdılar, elə bir şey donuzun ağız çatana qədər o əsri yemişdi, ondan sonra qalmışdı havada. Cavid Hüseynov da Şuşa həbsxanasında erməni əsirliyində olan şəxslərdəndir. O bildirib ki, 1-ci Qarabağ müharibəsi zamanı 1 il 8 ay əsir həyatı yaşayıb. 8 ay Xankəndidə, ondan sonra Şuşa həbsxanasında olub. Dünya üzrə görünməyən işgəncələr belə bizlərə edilibdir. Burada 95-ci il mart ayının 21-ci günü mənim gözümü çıxardıblar. Hamımızı döydülər burada və mənim əllərimdən bağladılar türmənin qrişotkalarına. Mən dubinka ilə döydükdən sonra başımı dik qaldırdım. Məndən soruşdular ki, Qarabağ bizimdir, sizindir. Mənim əlimdə ki, bizimdir. Dubinka ilə vurdular, gözümü çıxartdılar. Bir gün keçəndən sonra gözüm çirkləməyə başladı. Məni gətirdilər türmənin rəisinin yanına. Mənə baxdı ki, gözüm pis vəziyyətdədir, cibindən bıçağı çıxartdı, soxdu gözümü çıxartdı, atdı yerə, dedi ki, səndən soruşsalar, krasını kriz deyərsən ki, meşədə yıxılmışam, odun batıb. Və bir dəfə də yanvar ayında Şuşa İcra Hakimiyyətinin qabağında bizi apardılar həmin o buzu təmizləməyə və başladılar orada bizi döyməyə. Orada döydülər, təsəvvürünüzü götürün ki, Həbib də mənlə bir yerdə idi. İkimizi də bərk döydülər. Mənim başıma 20-lik durbayla, dəmir durbayla vuruldu, durba başımda qırıldı, donatmış durba. Və məni bastırdılar qarın altına, harcısa bir 7-8 saatlə qarın altına qaldım. Krasnokrestli maşınların görüblər ki, gəlir, bizi görməsin deyə o vəziyyətdə, bizi həbimlə məni qala divarından atmışdılar aşağı. Və Krasnokrestli maşını keçdikdən sonra bizi götürdülər, gəldilər. Siz
Təsəvvürünüz götürün ki, kamera yoldaşlarım deyir ki, mən elə bir vəziyyətdə donmuşam ki, qaynar vəziyyətdə qaynamış suyu töküblər mənim kütləyimə, mən hiss eləməmişim. Hərbi prokurorluğun xüsusi istintak şöbəsinin rəisi Emil Tağıyev isə bildirib ki, ermənilər 1480 azərbaycanlını əsir və girovluqda saxladıqları müddətdə işgəncə və digər qəddar qeyri-insani rəftara məruz qoyublar. Xocalı rayonu Fərux kəndində, Xocavənd rayonu Edilli kəndində, Füzuli rayonu Yuxarı Seyid Əhmədli kəndində, Şuşa rayonu Daşaltı kəndində, Kəlbəcərdə, Ağdamda və digər yaşayış məntəqələrində ümumilikdə 480-dən artıq İnsana məxsus meyit qalıqları tapılaraq götürülmüş və həmin meyit qalıqlarının 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş şəxslərlə eyniləşdirmə aparılması məqsədi ilə məhkəmə tibbi kriminalistik ekspertizası ilə yanaşı 300-ə yaxın məhkəmə molekulyar genetik ekspertizası təyin edilmişdir. Hal-hazırda biz Şuşa şəhərində keçmiş Şuşa həbsxanasının ərazisindəyik və burada may ayından bəri aparılan axtarış işləri nəticəsində ən azı 31 şəxsə məxsus insan meyit qalıqları aşkar edilmiş, hansılar ki, 1-ci Qarabağ müharibəsi dövründə əsir və girov götürülərək burada saxlanılan azərbaycanlılara məxsus olması ehtimal edilir. Emil Tağıyev vurğulayıb ki, tapılan qalıqlar saxlanılan azərbaycanlıların qəddarcasına verilən işgəncə nəticəsində həyatlarını itirdiklərini deməyə əsas verir. Onları döymək, saçlarını kəsmək və s. üsullarla təhqir edib, üzərlərinə itləri buraxmaqla, donuzlara yedizdirməklə və digər vəhşi üsullarla qətlə yetiriblər. Sonra isə Şuşa həbsxanasının ərazisində bastırıblar. Habil Aslanoğlu, Emin Babayev, Şəms Quliyeva, APA TV.